Dövlət Məşğulluq Agentliyi Bakı və Sumqayıt şəhərlərində daha bir qrup müharibə veteranına özünə məşğulluq proqramı üzrə aktivlər təqdim edib. Həmin şəxslərə seçdikləri fəaliyyət istiqamətləri üzrə lazımi avadanlıqlarla təmin edilməklə onlar üçün kiçik biznes yaradılıb. Qeyd edək ki, vətən müharibəsindən sonra da şəhid ailələri üzvləri və müharibə iştirakçıları özünə məşğulluq proqramına cəlb edilməklə onlar üçün kiçik təsərrüfatlar yaradılıb. Haradasa 5-6 ay olar ki, müraciət etdim dövlət məşğulluq xidmətinə. Sağ olsunlar, bizə belə bir şərait yaratdılar. Təlimlərdə iştirak etdik. Təkər şinlərinin bərpası üçün müraciət etmişdim. Təkər çıxaran aparat, balansirovka, hava kompresoru. Lazım olan avadanlıqlar verilib. Bugün təqdim elədiyimiz avadanlıq avtomobil şinlərinin təmiri və bərpası istiqaməti üzrədir. Qeyd elədiyim kateqoriyada olan şəxslərə verilən bu aktivlər hesabına onlar artıq öz işlərini, öz bizneslərini qura biləcəklər. Ümumi göstəricilərə nəzər yetirsək, ümumilikdə agentlik tərəfindən cari ilin ötən dövrü ərzində müharibə veteranları, şəhid ailəsi üzvləri və müharibə ilə əlaqədar olan əlilliyi olan şəxslər daxil olmaqla 400-ə yaxın şəxs artıq aktivlərlə təmin olunub.